Lənkəranda bir neçə gün əvvəl ölümlə nəticələnən qəza törətmiş 22 yaşlı Əli Rufullazadə həbs olunub. Qafqaz İnfonun əldə etdiyi məlumata görə onun barəsində Lənkəran rayon məhkəməsinin qərarı ilə ilkin olaraq 4 ay müddətində həbs qət imkan tədbiri seçilib. Hazırda Əli Rufullazadə barəsində açılmış cinayət işi üzrə Lənkəran rayon polis şöbəsində ibtidai istintaq davam etdirilir. Məlumatı Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Lənkəran regional qrupundan saytımıza təsdiq ediblər. Qeyd edək ki, 22 yaşlı Əli Rufullazadə məşhur həkim Lənkəran rayon Mərkəzi Xəstəxanasının doğum şöbəsində çalışan mama ginekoloq Mehbarə Rufullayevanın oğludur. Onun bir neçə ay əvvəl YVAZ-2107 avtomobili ilə Nizami və Tağıyev küçələrinin kəsişməsində ölümlə nəticələnən daha bir qəza törətdiyi məlum olub. Bu dəfə isə Əli Rufullayevin idarə etdiyi Hyundai markalı avtomobilin VAZ-2106 avtomobilinə çarpılması nəticəsində sonuncunun sürücüsü 37 yaşlı Nahid Turabov hadisə yerindəcə vəfat edib. Onun 2 az yaşlı qız övladı olub. Avtomobildə sərnişin qismində əyləşən 39 yaşlı Ülviyə Həsənova isə ağır xəsarətlərlə xəstəxanaya yerləşdirilib.